Lay bulud, lələh bulud, gözləri mələh bulud. Götür məni bu yerdən, gözlərinə çək bulud. Uçan bulud, ağ bulud, götür məni özünə. Yağış kimi, su kimi, səpələ yer üzünə. Səpələ ilk arzumu bir eş çəmənliyinə. Toxunmasınlar orada sevgimə, mənliyimə. Səpələ, səpələ hər zərrəmi günəşin sarıldığı ən uca təpələrə. Dənizə allatmayan ən təmiz təpələrə. Səpələ, səpələ hər duamı bir körpə qığıltısı oyadan gecələrə. Cavabı şükürdə olu, sorulan necələrə. Səpələ ümidimi, işıqları yanmayan evlərin bacasına, şirin yağışlar kimi dünyanın acısına.